Deməli, kompleks ədədlər. Deməli, kompleks ədəddən əvvəl bizim öyrənməli olduğumuz bir məlumat. Deməli, biz bilirik ki, məsəl üçün, x kvadratı üstəgəl 1 bərabər 0 tənliyini həqiqi ədədlər çoxluğunda həlli yox idi. Çünki x kvadratı bərabər -1 yazdıqda heç bir həqiqi ədədin kvadratı bizə -1-i vermir. Onun üçün elə bir ədəd düşünüblər ki, bu ədədin kvadratı -1 olsun və bu ədədi i olaraq adlandırıblar. i-nin xüsusi bir qiyməti yoxdur. Yəni i elə bir ədəddir ki, həmin ədədin kvadratı, yəni i-nin kvadratı -1 olur. Bəli. Bəli, eşidirəm. Xəyali vahid. Yəni i xəyali vahid adlanır və i-nin kvadratı -1-ə bərabər. O, çox lazımlı bir şeydir. Və onun sayəsində biz bu tənliyi həll edə bildik. Həqiqi ədədlər çoxluğunda x kvadratı plus 1 bərabər 0 tənliyinin həlli yox idi. Yəni, həqiqi ədədlər içərisində elə bir ədəd yoxdur ki, deyək ki, o ədədin kvadratı -1-dir. Və bu problemləri həll eləmək üçün fikirləşiblər ki, bu həqiqi ədədlər bəs eləmir. Yeni bir anlayış vermək lazımdır. Yeni bir ədədə ehtiyac var. Elə yoxdur, elə xəyali yox, havada döyülür. Yəni, bu yazılır, sadəcə adı xəyali vahiddir. Orada yoxdur. Sən saydığın natural ədəd həqiqi ədəddir. Xəyali vahid bir dənədir. Var, kompleks ədədlər. Bəli. Hətta həqiqi ədədlər də kompleks ədəddir. Bəli. Yəni, necə ki, natural ədəd tam ədədin, tam ədəd rasional ədədin və rasional ədədlər də həqiqi ədədlərin alt çoxluğuydu. Bütün həqiqi ədədlərdə kompleks ədədlər çoxluğunun alt çoxluğudur. Onlar xəyali ədədlərdir. Bəli. Sırf xəyali ədəddir onlar. O üç kompleks ədəddə də yoxdur. O kompleks ədəddə də yoxdur. O bir ədəd deyil. Yox. Ümumiyyətlə bir ədəd deyil axı. Yox, mən səni başa düşdüm. Sən başqa yerə gəlsən. Məsələn, bu loqaritm 2 əsasdan -3. Bu niyə yoxdur? Çünki, deyərsən ki, onda bu da yox idi. Kvadratı -1 olan ədəd də yox. Eləməyiblər, bəli. Elə bir şey də elə bir ədəd də düşünmək olardı, amma orasına geçməyiblər. O vacib olmayıb yəqin ki. Amma bu çox vacib bir şeydir. Yəni, kvadratı -1 eləyən, yəni ümumiyyətlə kvadratı mənfi eləyən ədədə ehtiyac olubdur ki, bir çox məsələləri həll edə bilsinlər. Və kvadratı -1 olan ədədi i olaraq işarələyiblər. Yəni, yedirəm, i-nin pi və y kimi bir qiyməti yoxdur. P-dir, Y-dir, bunlar irrasional ədəddir və bunların müəyyən bir qiyməti var. Sonsuz dövronluq kəs şəklində belə olsa bir qiymətləri var. Amma i-nin elə bir qiyməti yoxdur, çünki i həqiqi ədəd deyil. i xəyali vahiddir və i-nin kvadratı -1-ə bərabər. Yəni, elə bir ədəddir ki, onun kvadratı -1-dir. Ona görə də x kvadrat bərabər -1 tənliyinin həlli plus minus i olur. Necə ki, x kvadrat 4-ün həlli x bərabər plus minus 2 olur. Çünki 1-in, məsələn, 2-nin də kvadratı 4-dür, -2-nin də kvadratı. i-nin də kvadratı -1-dir, mənfi i-nin də kvadratı -1-dir onsuz da. Yəni, i adlanır xəyali vahid. Deməli, biz burada i-nin qüvvətlərini yedirəm. i elə i-dir. i-nin kvadratının -1 olduğunu dedik. i-nin kubu, i kvadratı vur i şəklində yazılaraq -i-dir və i üstü 4, i kvadratının kvadratı olaraq 1-dir. Biz i-nin 4-dən sonraki qüvvətlərinin hamısını i üstü 4 vurulsun nəsə şəklində yaza bildiyimiz üçün onları da sadələşdirə bilərik və dövr elədiyini görəcəyik. Məsələn, i üstü 5, i üstü 4 vur i olduğu üçün necə i? i üstü
kat n tutaq ki, deyək, bəli, dövrü 4 olan bir funksiya kimi baxa bilərik. Çünki hər 4 dənədən bir eyni qiymətlər alacaqdır. Deməli, indi burada belə çıxır ki, əgər n böyükdür 4 olduqda, biz i üstü n-ləri 4-dən böyük olan hər bir ədədi 4-ün hansısa misli plus 4 vurulsun n plus k şəklində yaza bilərik. Yəni 4-ün neçəsə misli üstəgəl k. Yəni ədədi 4-ə bölükdə mütləq bir qalıq qalacaq. Yəni 3 olaraq qalıq qalacaq. Yəni biz onu 4n plus k şəklində yazsaq, i üstü 4n vur i üstü k şəklində ayırıb və bunu da qüvvətin xassəsinə görə i üstü 4-ün üstü n vur i üstü k yazdıqda, bu i üstü 4 1 elədiyi üçün 1 üstü n vur i üstü k, yəni i üstü k qalacaq. Yəni nəticə olaraq nə demək istəyirik? Biz n 4-dən böyük olduqda i üstü n-ləri 4-ə bölərək i üstü k qalığına gətirə bilərik. Yəni, məsələn, mən i üstü 23-ü 4-ə böldükdə, yəni bu 5 vur 4 üstə gəl 3-dür. Mənə maraqlı olan bu 3 olacaq. Yəni, burada qalacaq i üstü 3. Çünki i üstü 4 üstü 5, yəni i üstü 20, 1 eləyəcək. Deyil. Həmişə 4-ə böləcək. Yəni, gördük ki, 4-dən sonra təkrarlanır, deməli, bunun dövrü 4-dür. 4 dənə sonra, məsələn, sən i üstü 5-i hesablayanda yenə i alarsan. I üstü 6 hesablayanda mənfi 1 alarsan. I üstü 7 hesablayanda mənfi i alarsan. I üstü 8 hesablayanda 1 alacağın 3-ü bu dövr eləyir gedir. Yəni, dövr elədiyi üçün hər 4 dənədən, məsələn, tutaq ki, indiki toplarda yoxdur, əvvəlki toplarda belə bir misal var idi. Məsələn, 2 üstü 27 hansı rəqəmdən tutarır? 2 üstü 27. İndiki toplarda yox. Məsələn, 2 üstü 1 2-dir. 2 üstü 2 4-dür. 2 üstü 3 8-dir. 2 üstü 4 16-dır. 2 üstü 5 32-dir. 2 üstü 6 64-dür. 2 üstü 7 128-dir. 2 üstü 8 256-dır. 2 üstü 9 512-dir. İndi sən burada nə aşkarlayırsan? Hər 4 dənədən sonra sonuncu rəqəm eynidir. Yəni ona görə mən 2 üstü 27-nin hansı rəqəmlə qurtardığını bilmək üçün 4-ə bölürəm, neçə dəfə dövr eləyəcək. Qalıqda nə qaldı? 3. Deməli 2 üstü 3 nə ilə qurtarmışdı? 8 ilə. İndiki toplarda yoxdur. Əvvəlki testlərdə belə suallar var idi. Natural ədədlərdə. Düzdür, qüvvətə bağlı, amma natural ədədlərdə olurdu bu suallar. Başqa ədəddə başqadır. Məsələn, 5-də 5 dalacaq. 5 üstü 1-də 5-dir, 5 üstü 2-də axırda 5-dir, 5 üstü hər ədəddə ayrı-ayrıdır. Bəli, bəli, ədəddən ədədə dəyişir. Amma i-də də özünə məxsus olaraq 4 dənədən bir dəyişir də. Yəni 2-də belədir, amma 3-də başqadır. Məsələn, 3-də 3 üstü 1 3-dür. Orada deyəsən 4 dənə olmalıdır. 3 üstü 3 27-dir, 3 üstü 4 81-dir, 3 üstü 5 100. Onda da 4 dənədir. Amma 5-də başqadır. Yəni hər ədəddə 4 dənədən bir dəyişmir. Aydınmı? Yəni bu i-də də ümumiyyətlə burada axırıncı rəqəm məsələsi idi. Yəni bu sadəcə bənzətmə kimi dedim. Orada isə konkret qiymətdən söhbət gedir. Yəni hər 4 dənə qüvvəti 4 vahid dəyişdikcə, misalın cavabı eyni qalır. Məsələn, i üstü 1, i üstü 5, i üstü 9, i üstü nə bilim dediyim kimi də bu şəkildə. Hamısının cavabı i-dir. Aydın mı? Yəni bunu demək istəyirəm. Ona görə hər 4 dənədən bir qiymət eyni olduğu üçün biz 4-ə bölüb qalığına görə baxırıq ki, i kubu nə verir bizə? Mənfi i. Məsələn, i üstü 52. 52-yi 4-ə böləndə qalıq nə qalır? 0. Qalıq qalmır da, yəni i üstü 0. i üstü 0 elə 1 deməkdir. Məsələn, i üstü 65. Yəni ki, o i üstü 4 üstü 13 demək deyil. Deməli, i üstü 65. 65-i 4-ə böləndə qalıq nə qalacaq İslam? İslam oturub 15 dəqiqə gözləyir, mən getməliydim, müəllim dərs keçir. Mən nətər oldu ki, mən dərsə qulaq asıram. i üstü 1. Yəni i. İslam bugün nəsə düz getmir fikirləşin ancaq. Yəni 4-ə bölüb qalığına görə müəyyən edir, İslam.
Yəni bununla bağlı buraxılış imtahanında da suallar olubdu, blokda da olubdu. Yəni i-nin qüvvətlərinin hesablanması ilə bağlı olan suallar. Məsələn yazır i üstü 8m üstəgəl 5. Bunun cavabı nə olacaq? Bəli. 4-ə bölsək burada qalıb nə qalacaq? i üstü 1. Yəni i. Aydındır, yəni ki, bu niyə 4-ə bölündə bu oldu? Çünki burada 2m plus 1-in 4 misli var, plus 1 var. Hüseyin, bizdən birə. Hüseyin, 4-ə böləndə bax, 8m üstə gəl 4 plus 1, i üstü 4 vurulsun 2m plus 1 plus 1'dir. Bu isə 4-ə bölünür. Deməli, qalıqda qaldı 1. O da nədir? i üstü 1, yəni i. Bəli, qalıq odur da, 4-ə böldüm, qalığı nə qalsa o. Bu belə. İndi gələk kompleks ədədə. Bu hələ ki kompleks ədəd deyildir. Bu xəyali vahidin nə olduğunu, onun qüvvətlərini necə hesablanır? A və B həqiqi ədədlər olmaqla A plus BI şəklində yazılan ədədlərə deyilir kompleks ədədlər. Durun, keçin bu tərəfə üçünüzdə. Durun. Həm çölə çıxarsa axırda, bilmirəm bir şey daha. Durun. Durun oradan, durun. Dur. Bir de orada günahsız olan o qıraqdakı da sizin odunuza o da yanacaq axırda. Hamısını o eləyib. Bəli, sonra. O saman altına su yeridənlərdəndir. Deməli, A və B həqiqi ədəd olmaqla A plus BI şəklində yazılan ədədlərə kompleks ədədlər deyilir. Kompleks ədədlər çoxluğu C ilə işarə olunur. Yəni həqiqi ədədlər R-lə, kompleks ədədlər çoxluğu da C ilə işarə olunur. Bu yazılışa, A plus BI yazılışına kompleks ədədin cəbri şəkildə yazılışı deyilir. Trigonometri şəkildə yazılışı da var. İndi bizə ehtiyac olmadığı üçün keçmədiyimiz üçün sadəcə bunun adını bilək ki, bu cəbri şəkildə yazılışdır. Və kompleks ədədləri nə bilim Z-lə, W ilə və s. şəklində işarə edirlər. Əsasən Z görəcəyik. Yəni Z kompleks ədədi belə deyək. A plus B. Burada A-ya kompleks ədədin həqiqi hissəsi deyirlər. A-ya. Və yazılır ki, R, Z mötərizədə də yazılırlar. Mötərizəsiz də yazılır, yəni RZ yazılırlar. Fərqi yoxdur. Bəzi kitablarda belə yazılır, bəzisində elə. RZ bərabərdir A. Yəni kompleks ədədin həqiqi hissəsini A ilə işarələr. B-yə kompleks ədədin xəyali hissəsinin əmsalı deyirlər. Yox, belə Z deyil, balaca Z-dir. Sadəcə Z hərfi ilə, nə bilim, W ilə belə işarə edirlər. Xəyali hissə əmsalı adlanır və onu da İm-Z, yəni Z kompleks ədədinin xəyali hissəsi əmsalı. Bu şəkildə. Yəni, məsələn, R-Z bərabər 2, İm-Z bərabərdir, -3-dürsə, deməli, Z kompleks ədədinin yazılışı 2 minus 3 idi. Yəni, onun həqiqi hissəsi 2-dir, xəyali hissənin əmsalı da -3-dür. Bunu göstərir. Aydındır. Yəni, bu yazılış qeyri-adi bir şey deyil. Xəyali hissənin əmsalını deyəndə, məsələn, deyir ki, -5 üstəgəl 2i kompleks ədədində xəyali hissənin əmsalı neçədir? İslam. Xəyali hissənin əmsalı. Sən də desələr, deməli deyil səni və ya da 0-1 yazdır. İslam, bu qədər olmaz da. Görmürsən nə balı öfədə yazılanlar, yoxsa anlamırsan. İkisindən biridir. Ay İslam, bax, kompleks ədəd Z bərabərdir A plus B-idir. Buradakı A-ya kompleks ədədin həqiqi hissəsi deyirlər. B-yə, yəni i-nin əmsalına kompleks ədədin xəyali hissəsinin əmsalı deyirlər. Bizim misalda da xəyali hissənin əmsalı 2 sayılır, i-nin əmsalı. Həqiqi hissə -5 sayılır. Deyirlər 8 var. Harada 8 var orada?
Deməli, cəbri şəkildə verilmiş kompleks ədədin, məsələn, kompleks ədədin tərsi, əksi, bu elə həqiqi ədəddəki məna ilə eyni şeydir. Yəni, z bərabərdir a plus bi kompleks ədədinin tərsi deyəndə 1 böl z nəzərdə tutulur. Yəni, 1 bölünsün a plus bi. Əksi deyəndə mənfi z nəzərdə tutulur. Yəni, mənfi a plus bi, yəni başqa sözlə mənfi a çıxılsın bi. Yəni, bu tərsi, əksi həqiqi ədəddə olduğu ilə eyni mənadadır. Bir dənə burada qoşması var. Z bərabərdir a plus bi kompleks ədədinin qoşması z üstü xətlə işarə olunur və a minus bi olur. Yəni, qoşma kompleks ədədlərin həqiqi hissələri bərabər, xəyali hissələri isə bir-birinin əksi olur. Nə? Z və z üstü xəttin həqiqi hissələri bərabər olur, amma xəyali hissələri bir-birinin əksi olur. Bunu anlamalıyıq. Onu deyə bilərik ki, üstü xətt sadəcə i olan üstü xətt qoşması da bəli. Prosta yəni i-nin əmsalını qalanı qoyarıq. Bəli, əksi yəni. Bəli. Mənfi bir üstə gəl 5 i-nin qoşması, yəni z üstü xətt olur mənfi 1 minus 5 i. O qoşma şeydə çox ədli yox. İrrasional ifadələrdən danışsın. Bəli, oradakı qoşma başqa şeydir. Oradakı qoşma o idi ki, onu vurduğunda irrasionaldan azalıb rasional bir ədədə çevirsin. O bəli, o başqa anlayış idi. Amma burada isə bunun qoşması bu şəkildədir. Yəni z üstü xəttin qoşması, yəni z komplekslərinin qoşması adlandırılan bu z üstündə xətt işarələməsi sadəcə onun həqiqi hissəsinin əmsalının əks ədəd olduğunu göstərir. Yəni məsələn, z bərabərdir 3 çıx 2 i-nin qoşması deyəndə 3 üstə gəl 2 olur. Həqiqi hissə olduğu kimi qalır, xəyali hissə isə əksinə olur. Aydındırmı? Yəni, qoşması bu deməkdir. Məsələn, tutaq ki, bizə deyir ki, z1 bərabərdir 2x üstə gəl y üstə gəlsin 6i kompleks ədədi və z2 bərabərdir 3x plus 4y minus belə deyək, 2i kompleks ədədləri qoşma olarsa, yəni bunlar qoşma kompleks ədəd olarsa, x-i tapın. Bunlar ikisi qoşma kompleks ədəddirsə, bunların həqiqi hissələri bərabərdir. Yəni, birincinin həqiqi hissəsi ilə ikincinin həqiqi hissəsi bir-birinə bərabərdir. Bu bərabərdir 3x-ə. Amma xəyali hissələri bir-birinin əksidir. Yəni, bunun xəyali hissəsi, onun xəyali hissəsinin əksi olmalıdır. Orada il əmsalı 6-dırsa, burada mənfi 6 olmalıdır. 4y bərabər mənfi 4, y bərabər mənfi 1, y-in yerinə mənfi 1 qoyanda, olsa buradan y bərabər x aldım mənim yazdığım nümunədən, x olacaq mənfi 1. Aydındır? Dur, sən gəl haqqı bax. Nə bilməyim, sən? Mən bir şey başa düşmədim. Deyil. Burada o 6 ibarədir. Bəli. İynə harda gördük, qabanı mənfi qoyacaq. Qoşmasından söhbət gedir. İynə harda gördük qabanı. Siz nəsər qulaq asırsınız mənə? Deyirəm ki, bunlar qoşma kompleks ədəddir. Bu ikisi qoşma kompleks ədəddirsə, deməli bunların həqiqi hissələri bərabər, xəyali hissələri əksdir. Aynen. Onda bu iyni görəndə qoşmadan. Hə. İstəyirsən, həmişə iyni qabanı mənfi qoyur. Əksin yazsa. Bəlkə mənfidir. Mənfi qoyarsa müsbət eləyərsən. Yəni xətt belədirsə də belə qoyarsa müsbət olacaq. Bəs onda 4-2-ni niyə mənfiyə vurmadıq? Mənfiyə vurmadıq deyəndə yazdıqda mənfi 6. 6 mənfi. Bunda 6-dırsa, İkisini qabalıyıq. aybalar, bax. Məsələn, Z1 bərabərdir. 4 üstə gəl 6 idisə, Z2 nə olmalıdır? 4 çıx 6 i. Deməli, buradakı ifadənin qiyməti mənfi 6 olmalıdır da. İnşallah. Amma iki kompleks ədəd bir-birinə bərabərdirsə, yəni Z1 bərabər məsələn A1 plus B1i, Z2 bərabərdir A2 plus B2, Z1 bərabərdir Z2 o deməkdir ki, onların həm həqiqi hissələri bərabərdir, həm xəyali hissələr. Yəni iki kompleks ədəd bir-birinə bərabərdir dedikdə, onların həm həqiqi, həm də xəyali hissələrinin bərabər olduğu başa düşülür. Yəni məsələn, deyir ki, Z1 bərabərdir 3x üstə gəlinsin y minus 5i və Z2 bərabərdir 6
çıxılsın 7i. Deyir Z1 bərabərdir Z2 olarsa x, y hasilini tapın. Tutaq ki. Bunlar adımlı vektor olur yoksa? Vektor olurlar. Bəli. Hər bir kompleks ədəd başlanğıcı koordinat başlanğıcında sonu isə AB nöqtəsində olan bir vektor ifadə edir. Bəli, ona görə elədir. O ki, yenə deyirəm, kompleks ədədin həndəsi təsviri adlanır. Kompleks ədədin modulu və arqumenti. Hə? Bəli, onlar olsa elə bir yerdə. Onun daxili geri çıxır, trigonometrik şəkildə yazılışa gedir çıxır. Bəli, onlar çıxarılır. Əvvəl var idi. Əslində modul çox rahat bir şeydir. Kök adlı A kvadrat plus B kvadratı yazırdıq, tapırdıq. Deməli, indi bu iki kompleks ədəd bir-birinə bərabərdirsə, onların həm həqiqi hissələri bərabərdir, həm də xəyali hissələr. Yəni, bax, y-5 mənfi 7-yə bərabər olmalıdır. Buradan x-i 2 tapırıq, y-i də mənfi 2 tapırıq, hasilini istədiyi üçün də mənfi 4 edir. Tutaq ki. D. Başa düşmədim. Burada 2-ci tərəfdə 6 çıx 7. Hı-hı. Orada mən indi çıx 7 yoxsa 7 mənfi edirik. Orada müsbət olsaydı yenə mənfi 7 olacaqdı. Yox. Hara müsbət olsaydı? 7 olsaydı Yox. Bilmirəm ki, bilmirəm. Bura plus olsaydı 7 yazacaqdım. Deyirəm ki, bunlar bir-birinə bərabərdir. Bərabərsə, həqiqi hissələrdə, xəyali hissələrdə bir-birinə bərabərdir. De gəlsin, de. Onda indi davran mənsən. İndi qoşma istəsəydi bəs. İstəsəydi y-5 bərabərdir, 7 yazacaqdıq. Çünki mənfi 7-ni Mənfi 7-nin o birisində müsbət 7 olmalıdır. indi qoşma istəyirdi bizdən. Amma ora plus. İndi istəmirdi. Yox, istəsəydi Hı hı. ora plus olsaydı. Gətirib ora mənfi 7. Hı hı. Şükür. Sən nəyi bilmədin hələ? 100%. Deməli, Z bərabərdir A plus BI yazılışında əgər B 0 olarsa, Z bərabərdir A olur həqiqi ədəd. Yəni, xəyali hissəsinin əmsalı 0 olduğu üçün buna deyirlər həqiqi ədəd. Əgər A bərabər 0 olarsa, Z bərabərdir BI şəklində olan ədədlərə sırf xəyali ədəd deyirlər. Çünki həqiqi hissəsi olmadığı üçün bunlar adlanır sırf xəyali ədəd. Məsələn, Z bərabərdir 3i. Bu sırf xəyali ədəddir. Amma Z bərabər 2 həqiqi ədəddir. Aydınmı? Bunlar baş ortadan oxunsun. Biri x oxunur, biri y oxunur üzərinə. Həqiqi ədəd A plus oxunur üzərində dayanır, çünki 2-0 nöqtəsidir. Xəyali ədəd isə ordinat oxu üzərində. Ona görə biz bunu həndəsi olaraq təsvir edəndə x oxuna həqiqi ox, y oxuna xəyali ox deyirdilər. İndi, bunları dedik. Kompleks cəbri şəkildə verilmiş kompleks ədədlər üzərində əməllərdən danışaq. Cəbri şəkildə verilmiş kompleks ədədlərin toplanması, çıxılması, vurulması elə çox ədədlərin üzərindəki əməllərə bənzəyir. Yəni, məsələn, tutaq ki, Z1 bərabərdir 3 üstəgəl 2i, Z2 bərabərdir 5 minus i. Tutaq ki, biz Z1 üstəgəl Z2-ni tapanda bu iki kompleks ədədi toplamalıyıq. Toplayanda da nə edirik? Oxşar hədləri. 3 ilə 5-i toplayırıq 8, 2i ilə də mənfi i-ni toplayırıq, eləyir 1i. Və yaxud çıxırıqsa, tutaq ki, yəni biz 3 üstəgəl 2i-dən 5 minus i-ni çıxırıq. 3 üstəgəl 2i çıx 5 üstəgəl i yazdığımız üçün mənfi 2 üstəgəl 3i eləyir. Yəni, adi oxşar hədləri islah etməkdir. Və yaxud tutaq ki, biz bunların hasilini tapırıq. Biz bunların hasilini tapanda 3 üstəgəl 2i vurulsun 5 minus i-də eləyəcək 15 çıxılsın 3i, üstəgəl 10i çıxılsın 2i kvadratı. Burada sadəcə nəzərə alacaq ki, i-nin kvadratı mənfi 1 olduğu üçün 15 üstəgəl 7i üstəgəl 2. i kvadratı mənfi 1 olduğu üçün o eləyəcək 2. Buradan da alınacaq 17 üstəgəl 7i. Və yaxud müxtəsər vurma düsturlara tutaq ki, yəni z-in kvadratını tap deyir. Məsələn, 3 üstəgəl 2i-nin kvadratı öz qüvvəsində qalıbdır. Kvadratı yüksəldəcəyik 9 üstəgəlsin, 12i üstəgəl 4i-nin kvadratı. i kvadratı mənfi 1 olduğu üçün 9 çıx 4, 5 üstəgəl 12i. Həmçinin kuba yüksəltmədə eyni cür olacaq. 1 üstəgəl i-nin kubu, birincinin kubu, üstəgəl 3 vurulsun, birincinin kvadratı vurulsun, ikinci, 3 vurulsun, birinci vur, ikincinin kvadratı və ikincinin kubu. Yəni, düsturlarda bir dəyişiklik yoxdur. Yəni, həqiqi ədədlər üçün dediyimiz hər şeyi burada da deyirik. Hə?
1 üstəgəl 3i üstəgəl 3i kvadratı oldu mənfi 3, i kubu da oldu mənfi i. Yəni mənfi 2 üstəgəl 2i. Bu arada mən burada sadəcə bir kvadratı bir kubu göstərdiyi bu qrupa gəlir. Hər dəfə axırda həmin o əsas ardıcıl formuna qayıdır. Bütün ardıcıl formu. Bu mənfi 2 plus 2 var yəni. Hə. Yəni a plus b-yə gəldi çıxdı. Belə baxanda i'nin kubunu da i kimi ifadə edə bilirik. Bəli də. i-nin istənilən qüvvəti i-yə qayıtdığı üçün nəticədə yenə a plus b şəklində bir komplekslərə də alacaq əvvəl axır. Ona görə şey yazdım ki, normalda biz belə qüvvəti dəyişir hərəkətlər. Amma orada i'nin Hamısını gətirib i ilə ifadə edə bildiyimiz üçün və yaxud ədədə gəlib çıxdığı üçün nəticədə elə bir şey olacaq. Bir dənə bölünməsi fərqlidir. Kompleks ədədləri bir-birinə böldükdə sürət və məxrəcin qoşmasına vururuq. Yəni məxrəcin irrəsiyonun azad edilməsinə bənzəyir. Məsələn, tutaq ki, biz bu bölməni yerinə yetirməliyik. Bunun üçün həm sürəti, həm məxrəci 2 plus i-yə vururuq. 2 minus i-dir, vururuq 2 plus i-yə, məxrəcin qoşmasına. Müxtəsər vurma üstünə görə bu bizə 4 çıxılsın i kvadratı verir. Sürətdə də vurub açdıq. 6 üstəgəl 3i üstəgəl 4i üstəgəl 2i-nin kvadratı. i kvadratları mənfi 1 verəcək. Bunu nəzərə alın. Bir dəqiqə çıxılsın 2, 4 üstəgəl 1. Yəni 4 üstəgəl 7i bölünsün 5. Bunu da sonda mütləq parçalayıb a plus bi formasında göstərməli. Çünki cavablar bu şəkildə göstərir axırda. Yəni ayırdım 4 bölü 5 və 7 bölünsün 5i. Bu da olur kompleks ədədlərin bir-birinə bölünməsi. Yəni sürət və məxrəcin qoşmasına vurmalıyıq. Sonra biz bu i kvadratı bərabərdir mənfi 1 olmasından istifadə eləyərək, məsələn, buraxılış imtahana düşmüş sual olubdur. Deyir, a kvadratı çıxılsın, üstəgəlsin 4-ü kompleks ədədlər çoxluğunda vurğulara ayırır. Biz başa düşürük ki, bu 4-ün yanına 4i kvadratı yazsaq, i kvadratı mənfi 1 olduğu üçün, bunu a minus 2i, a plus 2i şəklində vurğulara ayıra bilərik kompleks ədədlər çoxluğunda. Yəni, belə bir vurğulara ayırma eləmək olar. Sonra, məsələn, bu sualın şərti bu kitabdakı kimi konkret olaraq sənə deyim. Çünki buraxılış imtahana düşmüşdü özdə o sual. Çatdı vaxtı. Nə edirlərdən axı vaxt çatdı ki, çıx gedəsən. Get, get baba, get. Amma onda burada qalıb öyrənərsən. Məsələn, bu sualda belə verilmişdi ki, bu ədədi iki qoşma kompleks ədədin hasil şəklində göstərir. Yəni, bu ədədi iki qoşma kompleks ədədin hasil şəklində. Sağ ol. Belə bir şeydir. Buraxılış imtahana düşmüşdür. Yox, burada elə deyib də. Məsələn, bəli, nəyi biz vurğulara ayıra bilərik? Məsələn, kvadrat çərli verilib, diskriminantı mənfi olanda onu əslində orada da qoşma olur. Yox, qoşma olmur. Yox, kökləri qoşma olur. Vurğulara ayıracağımız ədədlər qoşma kimi görünməyəcək. Amma belə baxanda həqiqətləri iki kökdə həqiqə olmayan kvadrat təliminin iki kökdə bir-birini qoşmasıdır. Əgər əmsallar həqiqi ədədlərdirsə. Əmsallarda izad olsa, aləmləyəcək bir-birinə. Bəli, bəli, indi ondan danışacaq və o da yenə bizim buraxılış imtahanı, blok imtahanı suallarımızın bir hissəsində istifadə olunubdur. Deməli, məsələn, normalda biz x kvadratı üstə gəlinsin 4x üstə gəl 13 bərabər 0. Belə olacaq, yəni ki. Deməli, bunu həll elə deyir. Biz burada diskriminant 16 çıxılsın 52. Mənfi 36 alır. Bunun həqiqi ədədlər çoxluğunda həlli yoxdur, Əbdül Hüseyin, düzdür? Niyə? Bəli, çünki kök altda mənfi ədədin mənası yoxdur. Düzdür? Amma artıq biz buradan i kvadratının yerinə mənfi 1 olduğu üçün bunu 36 i kvadrat şəklində yaza bilərik. Ona görə də kvadrat tənliyin kökləri mənfi 4 minus, yəni bu da bilirik ki 6i'nin kvadratı deməkdir də. Minus 6i bölünsün 2, yəni mənfi 2 çıxılsın 3i və mənfi 4 plus 6i bölünsün 2, yəni mənfi 2 üstə gəl 3i alır. Və buradan bir nəticə çıxardırıq özümüzə. Əmsalları həqiqi ədədlər olan kvadrat tənliyin kökləri hər zaman qoşma kompleks ədədlər olur.
Aydın mı? Mən Buyur. onda biz əvvəl diskriminat mənfi olanlar. Nə deyirdik? Həll eləmirdik. Görə deyirdik. Deyirdik ki, həqiqi kökü yoxdur. Bəli. Amma indi elə bir şey gəlməli. Yenə biz həqiqi ədədlər çoxluğunda işləyəndə deyirik. Daha biz hər şey kompleks ədədlər çoxluğunda işlətmirik da. Bu bir mövzu olaraq qalır elə bir ki, uc nöqtədə biz gedib ora sadəcə belə bir mövzunun içində toxunuruq. Yenə biz kvadrat tənlik bölməsini işləyəndə onsuz da biz hələ bu dərsdən xəbərsiz olduğumuz üçün biz diskriminat mənfi onunla yazırıq ki, həqiqi kökü yoxdur. Amma 11-ci sinifdə artıq bu yüksək dərəcəli tənliklər keçəndə bunu da deyiblər ki, sonuçta universitetə gedəndə bilsin ki, ədəd anlayışı həqiqi ədədlərin yekunlaşmayıbdır. Yəni, həqiqi ədəddən sonra da ədəd anlayışı var. Məsələn, sırf bununla bağlı buraxılış imtahanında belə bir sual olubdur. Məsələn, deyir ki, x kvadratı üstə gəl px q bərabər 0 və şərtdə də qeyd edirik ki, p və q həqiqi ədəddir. Bu kvadrat tənliyin köklərindən biri 1 üstə gəl 3i olarsa, p üstə gəl q cəmini tap. Buraxılış imtahanı sualı. Biz başa düşürük ki, burada əmsallar həqiqi ədədlər olduğu üçün bu tənliyin bir kökü 1 plus 3i'dirsə, digər kökü 1 minus 3i olmalıdır. Və ona görə də Viet teoremindən istifadə edərək P və Q-nü tapa bilərik. Çünki köklərin cəmi P-nin əksinə bərabərdir. 1 plus 3i, 1 minus 3i elədi 2. Deməli, P mənfi 2-dir. Köklərin hasili sərbəst səddə bərabərdir. Yəni, 1 plus 3i-ni 1 minus 3i-yə vuranı müxtəsər masasına görə 1 çıxılsın 9i kvadratı eləyir 10. Yəni, Q də 10-dur. 9i kvadratı nətər 10 elədi? I kvadratı mənfi 1 olduğu üçün 1 plus 9 10 elədi. İndi bizdən tutaq ki, P ilə Q-nün cəmini tap dediyi üçün də sualın cavabı 8 edəcək. Yəni, belə bir sual buraxılış imtahanında da istifadə ediblər. Sonra, belə bir misal yenə buraxılış imtahanında istifadə olunur. Deyir ki, Z kompleks ədədi üçün Z kvadratı üstə gəl 1 bölünsün tutaq ki, Z minus I üstə gəlinsin, Z kvadratı üstə gəlinsin 9 bölünsün Z üstə gəl 3i bərabərdir 5 minus 7i olarsa, Z kompleks ədədinin həqiqi hissəsini tapın və ya xəyali hissəsini tapın. Bəli. Həqiqətən maraqlı sualı buraxılışda istifadə edirlər. Olar. Deməli, burada Z, yəni bu yuxarı necə vurubları ayıracaq? Bunu yazacaq Z kvadrat çıxılsın I kvadrat. Yəni 1-in yerinə mənfi I kvadrat yazdım. Z minus I. Burada Z kvadratı çıxılsın 9i kvadratı. Bunu da bu şəkildə yazdım. Və müxtəsər vurma düsturu kimi sürəti vurublara ayırıb ixtisar eləyəndə Z minus i'lər gedəcək, Z plus i qalacaq. Burada da Z minus 3i qalacaq. 2Z çıxılsın 2i, 5 minus 7i. 2Z bərabərdir 5 üstə gəl, yox 5 çıxılsın 5i. Z də bərabər 2 onda 5 çıxılsın 2 onda 5i. İndi mən demişdim ki, bunun həqiqi hissəsini tapın. Neçə olacaq? Xəyali hissənin əmsalı desəydim, mənfi 2,5. Əmsalını. Yəni, inin əmsalı nədirsə o şəkildə qəbul edilir. Bu belə. Bu olur, kompleks ədəd nədir? Onun həqiqi hissəsi, xəyali hissəsi, kompleks ədədlər üzərində əməllər və s. Bu şəkildə bu sadələşdirilir. Yenilcədir. Mənim ki, durub gelirsən. Ardıcıllığın limiti. Ədədi ardıcıllığın limiti. Biz ədədi ardıcıllıqlar dərsini keçmişik. Deməli, ədədi ardıcıllığın limiti. Ədədi ardıcıllıqların limit ümumiyyətlə nə deməkdir? Limit yaxınlaşdığı ədəd deməkdir. Yəni, belə bir izah vereyim. Bax, xn bərabərdir 1 böl n ədədi ardıcıllığına baxaq. Burada n ədədi ardıcıllıq dediyim üçün ancaq natural qiymətlər ala bilər. Çünki n bunun nömrəsini göstərdiyi üçün natural ardıcıllıqlardakı n yalnız natural qiymətlərdir. İndi biz n-in qiymətini sıfırdan müsbət sonsuzluğa doğru artırdıqda 1 böl n-in qiymətlərinin dəyişməsinə baxaq. Bunu ədəd oxu üzərindən də təsvir edə bilərik, belə qiymətlər düzərəkdə. N-in yerinə 1 qoyanda nə alacaq? 1. 2 qoyanda 2-də 1. 3 qoyanda 3-də 1, 4-də 1, 5-də 1, 1000-də 1, milyonda 1. Yəni, n-in qiymətini sıfırdan müsbət sonsuzluğa doğru apardıqca 1 böl n-in qiymətləri kiçilərək nəyə yaxınlaşır? Sıfıra. Amma heç vaxt sıfır olmayacaq.
sıfıra sonsuz yaxınlaşacaq, amma sıfır olmayacaq. Bax, həmin o yaxınlaşma o ifadənin limiti adlanır. Yəni, limit n yaxınlaşır sonsuzluq şərti ilə 1/n'in limiti sıfırda deyilir. Yəni, n sonsuzluğa yaxınlaşdıqda 1/n'in yaxınlaşdığı qiymət o ardıcıllığın limiti sayılır. Aydınmı? Yəni, limit bu deməkdir. Və limiti olan ardıcıllıqlara yığılan ardıcıllıqlar deyilir. Yəni, 1/n ardıcıllığı yığılan ardıcıllıqdır. Çünki yığıla-yığıla sıfıra gəlir. Amma məsələn, xn bərabərdir 3n üstəgəl 2 ardıcıllığı. Burada n'i biz sonsuzluğa yaxınlaşdıqca bu 3n üstəgəl 2 ifadəsinin qiymətləri nə olur? Bu da sonsuzluğa gedir. Buna deyirlər dağılan ardıcıllıq. Yəni, n yaxınlaşır sonsuzluq olduqda 3n üstəgəl 2'nin limiti yoxdur. Yəni, bunun limiti yoxdur. Hesablanan bir ədəd deyil bunun limiti. Çünki sonsuzluğa doğru gedir. Limiti sonsuzluğu ifadə etmək olunur. Olur. Amma biz əsasən limiti ədəd olanlardan danışırıq. Yəni, bir ədədə yaxınlaşmadan danışırıq. Buna deyirlər ki, bunun limiti yoxdur. O yığılan ardıcıllıq limiti hesabı olur. Onda mən ona görə deyə bilərik ki, biz həmin o düstur var ki, B1 və arasında 1 minus 2. Ona görə yemin orada 2 sıfırla 1 arasında ədalətdir. Bəli, o SN-in düsturundan sonsuz azalan həndəsəyə 2 sıfırla 1'in arasında olan düstur gəlib çıxır da. Yəni, 2 sıfırla 1'in arasında olduqda bütün hədlərin limiti gəlir çıxır o düstura. B1 bölsün 1 minus 2'yə. Amma birdən böyle oldu, yığılan ardıcıllıq Dağılır. Yəni, getir sonsuzluğa doğru arta gedir və yaxud mənfi birdən kiçik olsa mənfi sonsuzluğa doğru gedir. Aydın mı? Ona görə. İndi, bunların limiti yoxdur. Yəni, bu sonsuzluq yazılsa da yoxdur kimi qəbul olunur. Çünki sonsuzluq bir ədəd deyil. Yəni, konkret bir yerə yaxınlaşmır. Gedir elə. Yəni, onların limiti yoxdur. Bizim işimiz bu limiti olan ardıcıllıqlardandır. Məsələn, bəs yaxşı, n sonsuzluğa yaxınlaşdıqda 2/n'in qiymətləri hara yaxınlaşır? Yenə sıfıra. Və yaxud n sonsuzluğa yaxınlaşdıqda 1/n kvadratının qiyməti hara yaxınlaşır? Yenə sıfıra. 1/n kubunun yenə sıfıra. Bəli, daha böyük addımlarla, amma yenə sıfıra yaxınlaşır. N burada ardıcıllıqda natural ədəd olduğu üçün yəni mənfiyə keçə bilmir bunların heç biri. Və biz bundan istifadə edərək limiti hesablayacağıq. Limitin müəyyən xassələri var. İndi o xassələrdən də danışaq. Deməli, sabitin limiti elə özünə bərabərdir. Çünki n-dən asılı olmadığı üçün n nəyə yaxınlaşır, bu sabit bir ardıcıllıq olduğu üçün elə yerində də qalır. Bəli. Limit, cəmin və fərqin limiti ayrı-ayrı və yaxud bunu deyim birinci, sabit vurulsun xn ardıcılığı. Burada sabit, limit, sabit vurğu, limit işarəsi xaricində çıxarda bilirik. Yəni, məsələn, ta ki, nə deyirəm? Limit, n yaxınlaşır sonsuzluq, 2/n. Buradan 2'ni limit işarəsi xaricinə çıxartdıqda qaldı 1/n. Cavab elədi 0. Yəni, orada mən nə yazıramsa yazım, 7/n yazım, mənfi 7/n yazım, fərqi yoxdur. Bunların hamısının limiti 0'a bərabər olacaq. Turan eşitirsən də yəqin ki, yoxsa yoxsan? Buradayım müəllim, buradayım. Bəli. Yəni, bunların limiti. Sonra, cəmin və fərqin limiti ayrı-ayrı toplananların limitləri cəminə və ya fərqinə bərabər. Yəni, bu iki dənə funksiyanın limiti onların ayrı-ayrılıqdakı limitlərin cəminə və ya fərqinə bərabərdir. Hasil də elədir. Hasilin limiti də ayrı-ayrı vurğuların limitlərinin hasilinə bərabərdir. Nisbətin limiti də əgər məxrəc 0 deyilsə, elə sürətin limiti böl məxrəcin limiti şəklində ifadə olunur. Bu, ədədi ardıcılığın limitlərinin xassələridir. Yəni, məsələn, mənə yazır ki, limit n yaxınlaşır sonsuzluq olmaqla 7/3/n'in limitini yazın. Bəli. Bəli, yəni burada bu şəkildə olur da, bəli.
En natural ədəddir. En sonsuzluğa yaxınlaşarsa bu ardıcıllığın limiti nə olar deyə araşdırırıq. Elə bir şey yoxdur ki, burada ardıcıllıqda amma məsələn MP-yə yaxın. Yox, ədədi ardıcıllıqlarda sonsuza yaxınlaşmaqla limit axtarırıq. Çünki O funksiyanın limitidir. En yazılsın, dəyişənin fərqi yoxdur. Ədədə yaxınlaşırlar funksiyanın limitləridir. Buradakı ardıcıllığın limitində en sonsuzluğa yaxınlaşır söhbətlərdir. Burada bu şəkildə cəmi ayrı-ayrı toplananların limitlərini yazdıq. 7-nin limiti nə verir? 7. O birisinin də limiti onsuz da 0-dır. Yəni lap oradan 3-ü də çıxart qabağa yaz. Bir dəfəli başa düşün ki budur. Bunun limiti budur. İndi bizim görəcəyimiz əsas limit sualları, yəni bunların hamısını görə bilərik. Məsələn, belə bir misal görək. Limit en yaxınlaşır sonsuzluq. 5n üstə gəl 2 bölünsün 3n minus 1. Deyir, bunun limitini tap. Bu tip misalların limiti necə hesablanır? Bunun limitini hesablamaq üçün sürət və məxrəci n'in ən yüksək qüvvətinə bölürük. İndi burada yəni n'ə bölürük. Birinci dəfə olduğu üçün açıq şəkildə yazıram. Bu şəkildə yazdıq. İxtiyarımız var da, yəni kəsin sürət və məxrəcini eyni bir əddə vurub bölməyə. 5 üstə gəl 2 böl n, 3 çıxılsın 1 böl n. Sonra dedik ki, nisbətin limiti sürətin limiti böl məxrəcin limitidir. Yəni 5 üstə gəl 2 böl n. Bunu bu dəfə uzadıram, amma gələn dəfələrdə qısa yazacağım. Sonra da cəmin limiti ayrı-ayrı toplananların limitidir. Bütün bu xassələri 5 limit n yaxınlaşır sonsuzluq 2 böl n, limit n yaxınlaşır sonsuzluq 3 çıxılsın, limit n yaxınlaşır sonsuzluq 1 böl n. Sabitin limiti özüdür. 2 bölənin limiti 0'dır. 1 bölənin limiti 0'dır. Qaldı 5 böl 3. Aydın mı? Amma bunu mən belə uzun yazdım. Hər şeyini göstərmək xatirinə bunu belə yazdım. Məsələn, limit n yaxınlaşır sonsuzluq. Yəni yazılışı odur. Tam riyazi yazılışı odur. 3 çıxılsın 4n bölünsün 5n üstə gəl 2. Deməli, sürət və məxrəci böləcəyik. Bəli. N'ə böldük sürət və məxrəci. Deməli, limitini tapmalıyam. En sonsuza gelirsə bunların limitləri 0'dır. Qaldı sabitlər. Mənfi 4 böl 5. Ümumiyyətlə burada dərəcələr sürət və məxrəcdə eynidirsə n'in əmsalları qalacaqdır. Yəni mənfi 4 böl 5 qalacaq. Həmişə bu belə olacaq. Burada kvadrat da ola bilər. Yenə məntiq eynidir. Limit n yaxınlaşır. Tutaq ki, bəli, ən böyük qüvvətə bölünür sürət və məxrəci. Məsələn, bu 2n kvadratı çıxılsın 7. Biz burada sürət və məxrəci nəyə böləcəyik? N'in kvadratına. N'in kvadratına böləndə 3, 8 böl n, 2, 7 böl n kvadratı. N sonsuzluğa yaxınlaşırsa 8 böl n'in limiti və bunun limiti 0'dır. Qalır 3 böl 2. Aydın mı? Və yaxud limit n yaxın... Bəli, eşidirəm. Müəllim, indi deyək ki, 7 bölünsün, n üstü 3 olsun, 4 olsun, o fərqi yoxdur, yenə 0 olur. Anlamadım. Yaz deməliyim, 2 çıxılsın, 7 bölünsün, n kvadratı. Hə, bəli. 10 üstü, 7 üstü 5 olsa, yenə 0 olur da. Yenə, bəli. 1 böl n, 1 böl n kvadratı, 1 bölünsün n üstü m şəklində olanların hamısı 0'a gedir. Bildim mən. Məsələn, tutaq ki, belə bir misal yazıbdır. 9n kvadratı üstə gəl 3, 5n minus 2. Bəli, onsuz da n'ə böləcək, n kökün altına girəndə n kvadrat olacaq. Yəni, bizim böləcəyimiz ədəd yenə n'dir. Böyle açıq şəkildə yazaq. 9n kvadratı üstə gəl 3'ü də n'ə böləcəyik, 5n minus 2'ni də n'ə böləcəyik. Təbii ki, o sürətdə biz n'i kökün altına daxil etdiyimiz üçün olacaq n kvadratı. Yəni kökün altdakılar n kvadratına bölünmüş olacaq. Və onu da parçalasaq, olacaq 9 üstə gəl 3 böl n kvadratı, 5 çıxılsın 2 böl n. Yenə də n sonsuzluğa getdiyi üçün bunun da limiti 0 olur, bunun da limiti 0 olur. Kök 9 böl 5, yəni 5'də 3 edir. Aydın mı? Bizə natural ədəddir də, bəli, ona görə. Bəli. Yəni, bu şəkildə biz bunları hesablayırıq. Sonra, belə bir şeydir.
xn bərabərdir 2'də 1 üstü n ardıcıllığının en sonsuzluğa yaxınlaşdıqda limiti nə olur? 0. Çünki 2'də 1, 4'də 1, 8'də 1, 16'da 1. Bəli, üstü funksiyanın azalan olduğu. Bəs yaxşı, y üstü n olsun. 2 üstü n. En sonsuzluğa yaxınlaşırsa, bu ifadənin qiyməti sonsuzluğa gedir. Ona görə də bunun limiti yoxdur. Deməli, 2'də 1 üstü n yığılan ardıcılıqdır və limiti 0'dır. Yəni, məsələn, verir limit n yaxınlaşır, 5'də 3 üstü n. Bunun limiti nə olacaq? 0 olacaq. Kəsir. Düzgün kəsir. Yəni 0'dan 1'in arasında olarsa. Məsələn, verir ki, limit n yaxınlaşır sonsuzluq, 3 üstü n, üstə gəl 2 vurulsun 7 üstü n, 5 vurulsun 3 üstü n, çıxılsın 7 üstü n'in limitini tap. İndi, bu nədir? Heç bir fikir yoxdur. Fikir yuxarıda verildi. Deməli, mən bunun sürət və məxrəcini 7 üstü n'ə böləcəm. Bilmərik. Niyə? 7'ni 3'ə böləndə 2 tam nə qədər eləyəcək? Limiti olmayacaq. Amma 3'ü 7'yə böləndə 0 tam nə qədər eləyəcəyi üçün limiti olacaq. Bəli. Yəni, məqsədimiz yuxarıdakının, yəni bu tip ifadələrin limiti olduğu üçün onlara gəlməkdir. Limiti olmaz. Bir də yuxarıda var. A üstü n ardıcıllıqlarında əsas 0 ilə 1'in arasında olanda en sonsuzluğa getdikdə ardıcıllığın qiymətləri 0'a yaxınlaşır. Amma A 1'dən böyük olanda, məsələn 2 üstü n, 5 üstü n, 1,7 üstü n, bunlar sonsuzluğa gedir. Yəni en sonsuzluğa getdikdə ardıcıllığın qiymətləri də sonsuzluğa gedir. Onun limiti olmur artıq. Ona görə biz burada əsası böyük olana böyürük ki, alınanda 0 ilə 1'in arasında görə bilək. Və burada da göstərək ki, qüvvətin xassəsinə görə bu 7'də 3'ün üstü n üstə gəl 2'dir. Bu da 5 vurulsun 7'də 3'ün üstü n minus 1'dir. İndi n sonsuzluğa gedəndə bunun və bunun limiti 0 olduğu üçün 0 üstə gəl 2, 5 0 bu, 2 böl mənfi 1, mənfi 2 eləyəcək. Aydınmı? Bu da ədədi ardıcıllıqların limitidir. Belə baxanda elədir. Bəli. Yəni, bu da belə. Bu ardıcıllığın limitidir. Nə dərəcədə buraxılışa düşər bilmirəm, amma onsuz da bizim üçün lazım olacaq bu.